İhtiyac var qəbrin üstünə getməyə? Hə, ehtiyac var. Hə, ehtiyac yani, var. Yəni nə səbəblə getsin qəbr üstünə? Yəni bax ürəyim anamı sil gedirəm, ürəyim atamı sil gedirəm. Həm ziyarət edirəm, həm belə pismasın Allahın salavatını verirəm. Necə deyim, Allah həm gedirəm orada. Qulaq as sənə. Qulaq as. Hə, eşidir. Hardan eşidir? Dəlil gətir. Hardan eşidir? Allah'a Allah, oğlum, Allah. Allah deyir ki, orada Allah'ın adını çəkirəm. Orada Allah'ın adını çəkirəm ki, ay Allah, mən sənin üçün atama, necə deyim, atamın günahlarını bağışla. Düzdür? Yəni evdə namaz qılsın ondan da xeyir. Evdə Yasin nədir? Evdə namaz qılsın. Yasin necə nədir? Yasin bəyəm ki, Yasin ölə alacaq. Düzü Yasin, Yasin düzü ölü üçün. Amma ölü üçün də olur da. Böyle hardan gelir ki? Allah subhanahu taala Kur'an'da diyor ki onlar sizi eşitmir. Eşitse de hatta böyle size cevap verebilmezler. Tutak ki eşidir. Dəlil getirir ki mənim Peygamberimiz kim üçünse Yasin oxuyub, sahabeler, ehli beyt, hansı oxuyub? Hansı oxuyub? Heç bir oxumayıb. Sen ne bilsin? Neden ne bilirim? Bir tane dəlil olmalıdır ki oxuyublar. Heç bir yerde dəlil yoxdur. O saxtal barədə gəlir. Saqqallarınızı uzadın. Mən qulaq gör nə deyirəm. Sən indi oxumusan, oxumusan. Mən oxumamışam. Mən sadəcə vallahi mən oxumamışam. Mən sadəcə olaraq dinimin qeyrətini çəkirəm və mən bilirəm ki Allahın qarşısına burada və niyə psixoloji insanları niyə təsir etsən də? Məsələn bunu demə, bunu demə. Kimin nə işinə belə pismadan kimsə gördüyəndə qulaq as. Kimsə özün çöldə qayıb öz problemidir. Kimsə məsələn pozğunluq eləyir öz problemini. Sən belə bir onu da peyğəmbər onda peyğəmbərlər yer üzünə gəlir. Qulaq as. Nə peyğəmbərlər? Peyğəmbərimiz dini İslamı necə deyim yayıb.